Bu köhne rejim sabahlar atlattı ya. Bu güne kadar bir şeyde Amerika geldi. Hamza Amerika'nın geldi, İran'ın bir şeyde. 94'de ne alınca, ben alınca. Məhkəməyə daxil olan sənədlər var. O sənədlər sənədlərin mənşəyinə və xarakterinə dair, məzmununa dair bizim vəsatətimiz var və o vəsatəti hazırlamaq üçün vaxt istədik. Biz o vaxtda verdilər, sağ olsunlar. Sənədlər dünən alınıb bizim tərəfimizdən. Ona görə də onların hazırlamasına vaxt istədik. Bunu sonra, birinci defa Mustafa Kozlu yayıldı. Mustafa Kozlu Natiq Adil oldu. Natiq Adil oldu. Mustafa Kozlu Natiq Adil oldu. Ben iki nefer de var orada. Hala açıklamda ve hemen Mustafa Kozlu adıyla gelme Zahid, Zahid orada paylaşırdı. Yazılar yazırdı. Şekiller montaj edildi. Bırakırdı. Bir adet o dövürde. Bir de ki Xadca idi. İsmailoğlu. Bir de ki orada bir nefer var. Esas rol oynayan Ali Kerimov. Məlumatınız haradadır ki, Mustafa Kozlu, yəni adı altında Facebook'da bunlar Natiq Ədilov, Qənimət Zahid və digər dediyiniz əsas adı? Özlərlə danışıq aparmışam. Özlərlə danışıq aparmışam və onların birinə söhbətim olub. Onu sonra saytlarda adını da sığılacaq. Hamısı Natiq Ədilov özü oturanda burada, müddəhəm kürsündə oturanda deyəcək. Və saxta möhürü, kim tərəfinin hazırlanmasını, indi birinə vəsait qaldıracaq. Vəkillərim, hakimlər ki, o saxta möhürün kimlər tərəfindən hazırlanması, hansı mənbə hazır verib, onu da araşdırmaya çağırılacaq və o cümlədən məhkəmənin sonunda mən o Milli Təhlükəsizlik Nazirliyindən gələn kağızı alıb bütün saytlara paylaşacağam ki, bu yalan bir fitnə bir şeydir. Məhkəmə prosesi indi təxirə salındı növbəti dəfəyə, çünki bizim vəsatətlərimiz var. Dünən biz almışıq məhkəmənin Elman Türkoğlu üçün topladığı sənədləri. Biz o sənədləri almışıq və sənəd dedikdə də biraz böyük çıxır, çünki sənədlər adətən mənşəyə məlum olan və yəni, sübut qismində təqdim olunan bu sənəd deyildi məktublar əslində sübut deyirlər və ben bilmirəm biz onları nə dərəcədə məhkəməyə aidiyyatı olan sənəd kimi qiymətləndirə bilərik. Hər halda məhkəmə çox çalışır Elman Türkoğlu'ya kömək eləsin prokuratura ilə bir yerdə və Milli Təhlükəsizlik Nazirliyi ilə bir yerdə ki sənədlər toplasınlar və indi bu iclasda da biz həmin sənədlərlə bağlı çünki yalnız dünən onlar əlimizə keçib. Onlarla bağlı vəsatət üçün müraciət etdik ki, bizə vaxt tanınsın, həmin vəsatəti təqdim edək. Çünki məhkəmə prosesi belə davam edə bilməz. Biz məhkəmədə sübut olaraq təqdim olunan sənədlərin sübut olub olmadığını müəyyənləşdirmədən davam edə bilmərik. Türkoğlu müsahibəsində bildirdi ki, əslində, Mustafa Kozlu adlı adam yoxdur, o Natiq Ədilovdur, Qənimət Zahidovdur və arxasında isə Əli Kərimli durur. Oradakı möhür isə saxtadır, 28 may metrosunun ətrafında yəni hazırlanıbdır. Onunla bağlı da iddia qaldıracaqdır. Münasibətiniz? Mən niyə vermişəm onda məhkəməyə? Yəni, geçsin onlarla həll eləsin də məsələsində. Və deyir ki, onu, o sənədi Xədicə İsmailovaya Ramin Hacıyev yox, Ramin Nağıyev yox, digər adam veribdir. Ramin Nağıyev göndərməyibdir. Mən Ramin Nağıyevin bu faylı mənə göndərdiyi ilə bağlı sübut təqdim edəcəm məhkəməyə. Yəni, həmin məktub hələ də durur məndə.